gəldik, çıxdıq Xuçbala kənd nümayəndəliyinə. Əvvəlcə gəlin belə qəşən qırmızı paltarını giyinir, gəlib burada nikah kəsiləcək. Ondan sonra gedib əyindəki paltarı dəyişib məclisə keçəcək. Dadına baxımda mən də yeməklərim. Hə, onda bir dənə belə mənə aş belə qabda nimçəyə tökün bir dadına baxaq. Əladır. Əlinizə sağlıq, əladır. Yem dolmanı da yiyeyim, dolmanı da dadına baxaq. Əladır, əla. Siz belə qəşəklərindən bir azdan verərsiniz, yiyərik. O qazanda nə gəlir? Hə, dolmalar əladır. Əlinizə sağlıq. Kebablar pişdi. Pişib, pişəni var. Görəndən düşdüm nə hala. Gün kimi dənsən, ay canı yanmış. Bətər yeyim indi mən bunu. Şişliyi bax, belə yiyərlər. Ay, əla, nə sürtürsünüz bunu? Ye, ye! Gəlinimizin qızılları, indi bəyimizin bacısı bu qızılları gəlinə taxacaq, buyurun. Allah xoşbəxt eləsin. Belə oğullu qızlı olsun, xoşbəxt olsun. Atasını, qeynatasını, qeynanasını sözünə baxsın. Başa gidən gəlinlərdən olsun. Amin, amin, amin. Allah hamımızı balalarından görəsiz. Toy olsun, şadlıq olsun. Amin inşallah. Amin. Bəy indi gəlir, hə? Xuçbalada da adət var ki, qız evi qapını bağlayır, qapını kəsirlər, şirini alır xalası, bıraxmır bəyi otağa. Hə, hə sahib, buyur. Bunlar da adətdir də. İndi qız toydu deyənə qız toyun adət ənənəsi ilə gedirik. İndi oğlan toyu deyil ki. Nə qədər istəyirsiniz? Nə qədər verirsən? Nə verərsən, verərsən. Sahib, buyur. At çıxurcunu. Bizim adətimiz. Bu adətdir də. Qapı kəsdə eşitməmsən. O siz tərəfdə yoxdur, amma bəzi bölgələrdə var. Qız toyun olduğu üçün qız toyunda bu adəti eləyirlər. Oğlan toyunda olanda eləməzsən. Bu günü sevdiyimlə evlənirəm mən. Nə gözəl toydu, nə gözəl dündü. Bu günü sevdiyimlə evlənirəm mən. Oğulunu qızını olsun, boşa qarıyız. Sevinirik, anamız qızı gedir, can. Sevinməlisiniz də, qızınız ərə gedir. Bir ata xeyir duası da alaq ata. Necəsiniz? Yaxşı ol. Allah xoşalasın. Bəyimizin atası. Bəli, bəli. Nə dərsiniz? Sağ ol, sağ ol. Yaxşı olasın. Xeyir dua verin. Allah xeyir versin. Xoşbaxt olsun. Allah xeyir versin. Sizə sıx pulu yoxdur. Bir bəyimizi tərrədək. Süt pulu yox. Yox, Xuçbalada süt pulu zədi yox. Çok. Şarkılar nasıl olur?
işimizin digər sponsoru isə Patron Tumlardır. Həm datlıdır, həm də içərisində hədiyələr var. Bilmirəm nə var içində. İndi paylayarıq. Vaxtınız olsun. Görə kimə nə çıxacaq. Hərənizə verin birini. Sizə bir ədəd önlük. Bir ədəd qənd qabı. Bir ədəd qənd qabı. Sizə nə düşdü? Bir saxçı fincan. Açın, açın, görün. Nə, nə çıxdı sizə? Bunlar, bunlar, bunlar. Sizə patron kepkası. Nəvənizə verər ki, saxar. Sizə qızıl sırğa çıxdı, sizə planşet. Sizə nə çıxdı? Qızıl sırğa, sizə də 20 lira. Sənki laf yerinə düşdü, bayaq 10 manat xərcə düşdü. Geri qayıtdı pulun. Sizə nə düşmüşdü? Buyurun, bu sizin qənd qabı. Sizə nə düşmüşdü? Bu da sizin qənd qabı. Nə gəlir sizə müstaq xanım? Soydu. Gəlinimiz elə bax bu gün, bu gecə elə bax beləcə götürüb oğlan aparacaq Bakıya. Oğlan toyu Bakıda olacaq. Ona görə xına yaxdını da bu gün eləyirlər. Çiçəklərin ay qızlar, yerdə yanan ulduzlar, çiçəklərə tay qızlar, günəş qızlar. Bəs gəlin orucunu açmır, gözləyir qaynana qəşəng hədiyyə versin. Sən nə tələsdin orucunu açmaqla? Bu dəfə Şəmkirdə nənələr özlərini günə verir burada. Gəldik, çıxdıq qız evinə. Bəy gözlədik, gəlmir, düşmür. Deyir, qız evi gəlsin, mənə şirinlik versin. Nə istəyirsən, ha, bəy? Nə versələr onu. Nənə boxtası olan proqramın nümayəndələri bu da iştirak edir. Allah sizi evdə olun, bana məski eləmədi. Sizə qurban olun, bir mahri gəlsin görə. Tamaşaçılarımız, bu da Qubanın Xuçbala kəndində qız toyudu. Geyimə görə modelyer Gülnarə xanım Xaylaq üzərində təşəkkürümü bildirirəm. Növbəti xeyir işlə görüşmək ümidilə. Hələlik!